Kirayə mənzil bazarında qıtlıqla yanaşı bahalaşma da var. Hər il olduğu kimi bu ildə yeni tədris ili ərəfəsində kirayə qiymətləri 5-10% arası artıb. Bununla belə, realtorlar deyirlər ki, indi Bakının mərkəzində, yəni Səbail və Nəsimidə, həmçinin nisbətən mərkəzdən kənar Yasamal və Nərmanov rayonlarında kirayə ev tapmaq müşkül məsələdir. Əmlak məsələləri üzrə ekspert Nofəl Quliyev Xəzər Xəbərə bildirib ki, bahalaşmanın və kirayə mənzil qıtlığının səbəbləri təkcə tələbələr yox, paytaxt ərazisində sökündülərin çox olması da təsir edici amillərdəndir. Ekspert bahalaşmanın hələ sentyabr ayının sonuna qədər davam edəcəyini də istisna etmir.